keçsin ah çiçək. Çiçək, çiçək, ah çiçəyim, ömrümə bəzək ah çiçəyim. Çiçək, çiçək, ah çiçəyim, ömrümə bəzək ah çiçəyim. Gördüm səni bugün başqa bir çəməndə ah çiçək. Ağ əllərin hərarəti yoxmu səndə ah çiçək. Birdən-birə ağ əllərdə təzələşdin ah çiçək. Ağ əllərdə elə bil ki ağ ateşdin ah çiçək. Çiçək, çiçək, ah çiçəyim, ömrümə bəzək ah çiçəyim. Çiçək, çiçək, ah çiçəyim, ömrümə bəzək ah çiçəyim. Soyuq, soyuq boylanırsan, söylənirkin ah çiçək. Deysən dəmi həsrətlisən, ağ əllər üçün ah çiçək. Birdən-birə ağ əllərdə həzələşdin ah çiçək. Ağ əllərdə elə bil ki ağ ateşdin ah çiçək. Çiçək, çiçək, ah çiçəyim, ömrümə bəzək ah çiçəyim. Çiçək, çiçək, ah çiçəyim, ömrümə bəzək ah çiçəyim. Birdən-birə ağ əllərdə təzələşdin ah çiçək. Ağ əllərdə elə bil ki ağ ateşdin ah çiçək. Çiçək, çiçək, ah çiçəyim, ömrümə bəzək ah çiçəyim. Çiçək, çiçək, ah çiçəyim, ömrümə bəzək ah çiçəyim. Çiçək, çiçək, ah çiçəyim, ömrümə bəzək ah çiçəyim. Əziz və hörmətli yeni çağırışlar. Qadın gülərsə, şu işsiz mühitimiz güləcək, sürüklənən bəşəriyyət qadınla yüksələcək. Hüseyin Cavid belə deyirdi. Beynəlxalq Qadınlar günündə hər birinizi xoş gördük, dəyərli izləyicilər. Yeri gəlmişkən, dəyərli xanımlarımızı təbrik edir, onlara bol enerji, dərin öyrənmə həvəsi arzulayırıq. Qadınlar demişkən, elmdə də qadınların özünə məxsus rolu var. Tarixdə 2 dəfə Nobel mükafatı alan ilk alim Marie Curie deyirdi ki, uğura gedən yeganə yol maraq göstərməkdir. Biz də təhsildə yeni çağırışlara maraq göstərməyə davam edirik. Bugünkü qonağımız Stenford Universitetinin Yüksək Təhsil Pillələri İnstitutunun dekanı professor Den Şvazdır. Dünyaşöhrətli professor ilə öyrənməyin əlifbası barəsində danışacağıq. Məlumat üçün bildirək ki, professor Den Şvaz öyrənməyin əlifbası, elmi cəhətdən sübut edilmiş 26 yanaşma, onlar necə işləyir və nə zaman faydalıdır adlı bestsellərin həmmüəllifidir. Həmçinin cənab professor Stenfordun nəzdində müstəsna adaptiv qabaqcıl öyrənmə və davranış laboratoriyasının rəhbəridir və bir sıra beynəlxalq nüfuzlu mükafatlara layiq gördü. Cənab professora dəyərli vaxtını ayırdığı üçün dərin təşəkkür edirik və yeri gəlmişkən, hörmətli həmkarlar, yeni çağırışları dəstəkləyirsinizsə, proqramı öz həmkarlarınızla paylaşmağı unutmayın. Cənab professor, yeni çağırışlarda sizi xoş gördük, xoş gəlmişsiniz. Təşəkkür edirik bir daha sizə. Well, we are grateful to Professor Schwartz. Dear Professor, thank you for your valuable time. Thank you for accepting the invitation. It's my pleasure. Xoşdur. Cənab professor, icazənizlə söhbətimizə başlayaq.
Cənab professor, Öyrənməyin əlifbası kitabınızda hər hərf öyrənməyin bir qaydasını təmsil edir. Və sizin öyrənmək səyahətiniz hansı hərflərlə əlaqəlidir? Niyə? Dear professor, in your book, Alphabet of Learning, each letter represents a rule of learning. So, what letters does your learning journey involve and why? It's a very nice question. So, it's nice to be able to speak to so many educators about learning. It has been my passion. When I was young, I had a friend who always liked to take apart toys and machines and see how they work. And I, on the other hand, like to watch him do this and figure out what he was thinking. So I've always been interested in learning from a very early age. Çox gözəl sualdır, Cəfər bəy. Mən həqiqətən maraqlı sualdır. Mənim hələ uşaqlıqdan yadımdadır ki, bir dostum var idi. Dostum oyuncaqları, əşyaları söküb təzədən yığmağı çox xoşlayırdı, buna həvəsli idi. Mən də onu izləməyə xoşum gəlirdi. Yəni nəyi düşündüyünü, necə düşündüyünü izləmək xoşuma gəlirdi. But if there was one letter, it would probably be V, which is for visualization. So I've always, when I try to think things through, I sketch. I'll try and lay it out, different ideas on a piece of paper. Like before I write an essay, I'll sort of write down all the words on the paper and I'll try and figure out, does this make a Venn diagram? Or does it make a pyramid? How can I visualize this information to put it together and make it all stick? So that's been very consistent throughout my whole life. I've done that. Amma əgər bir hərflə ifadə etmək lazımdırsa, sualınızda buyurduğunuz kimi, mən bu hərfi V hərfini seçərdim, vizuallaşma. Yəni, əyani şəkildə təsəvvür etmək. Çünki mən çox xoşlayıram müxtəlif ideyaları, fikirləri kağız üzərində qeyd etməyi. Yəni, onların əyani şəkildə vizual olaraq qeyd etməyi xoşlayıram. Əgər söhbət essedən gedirsə, söhbət hansısa hekayədən gedirsə, onu sözlərlə ifadə etmək, yəni ağlımdakı fikirləri söz olaraq kağız üzərində qeyd edib, sonra onları bir araya gətirib sıralamağı çox xoşlayıram. Bu bir diaqram formasında da ola bilər, bu piramida formasında da ola bilər, yəni şəkillə də ola bilər. Yəni vizuallaşmanı çox xoşlayıram, ona görə çox güman ki, bu hərfi olardı. So the idea is I meet my ideas halfway. So this works for kids too and adults. That you start to put your ideas down on a piece of paper, and as you start to look at them, you get new ideas about how they fit together. And so this is a strategy for trying to find more structure, more coherence in my ideas. And if I may add, the other letter would be L for lucky. Bilirsinizmi, bu həmçinin də ideyaları bir-biri ilə uzlaşdırmaqda kömək edir. Bu, həm böyüklərdə, həmçinin uşaqlarda da bu şəkildə baş verir. Kağız üzərində fikirlərinizi düzərkən artıq bir düzən yaranır, bir struktur yaranır, bir strategiyadır bu. Çünki fikirləri kağız üzərinə düzdüyünüz zaman onlar düzənləşir, onlar daha mütəşəkkil formada olur. Növbəti hərf seçmək imkanı olsaydı, buradan sonra mən L hərfini, lucky, bəxtəvər L hərfini, yəni anlamı kəsb edən o L hərfini seçərdim. Cənab professor, elə vizuallaşdırma demişkən, gəlin sizin təhsildə təbliğ etdiyiniz əsas ideyanı vizuallaşdıraq. Təhsildə təbliğ etdiyiniz əsas ideya nədir? Thank you, Professor. Speaking about visualization, V, so what is that, thing that you visualize when it comes to the promotion of the main idea in education? What's the main idea that you promote in education? So the two questions. One is, what do I visualize? And I try and visualize the 8-pointed star, but it doesn't work. It's too hard to think of exactly 8 things for education. If there's one thing to promote, I think it is to focus on how people learn and don't only pay attention to what people should learn. Bilirsinizmi Cəfər bəy, mən belə deyərdim, vizuallaşmadan başlasaq, vizuallaşma əslində yəni
təhsildə təbliğ etdim. Bu iki məsələdir. Bir məsələ odur ki, təbliğ etməkdən danışarkən birinci vizuallaşmadır. Mən istərdim ki, 8 güşəli ulduz olsun təhsildə vizuallaşdırdığım o dəyər, ideya, amma 8 güşə biraz çox olur. Ona görə daha birindən başlamaq istərdim. Birinci olaraq, nəyi öyrəndiyimizə fokuslanmaqla yanaşı necə öyrənmək lazımdır, ona fokuslanmaq vacibdir. Çünki çox zaman biz həddindən çox diqqətimizi nəyi öyrəndiyimizə, yəni mətləbə yetiririk, amma necə öyrənirik, yəni proses kənarda qalır. Bu da bir o qədər önəmlidir. Cənab professor, bayaq siz L hərfini bəxtəvər hərfi adlandırdınız. Biraz da bunu açıqlaya bilərikmi? Dear professor, in the previous question, in speaking about the alphabet of learning and what letters does your learning journey involve, you mentioned L after mentioning V, lucky. So can you elaborate that lucky one? What is so specific? What makes the lucky in education? L-nı bəxtəvər edən nədir? What makes lucky, what makes L lucky in education? So the letter L is not actually in the alphabet. I just made that up. But lucky that there's a lot of things that the world has put in front of me that helped me learn that I didn't have much control over. And, they tended to lead me on a good path, but it didn't have to happen. Even if I was an extraordinary student, I could have been unlucky and just not gotten a good education. Bilirsinizmi, L hərfi mənim o kitabımda, müəllifi olduğum kitabımda, yəni Öyrənmə əlifbası kitabında yoxdur. Mən onu özümdən uydurdum indi dedim. Amma baxmayaraq ki, yoxdur, bir o qədər də önəmlidir. Çünki təhsildə həyatda olduğu kimi nəzarət etmədiyiniz məsələlər var, məqamlar var. Və nəzarət edə bilmədiyiniz, yəni sizin ixtiyarınızdan kənarda olan məsələlərin şanslı olması, yəni onların məhz sizin istədiyiniz kimi olması, o bir şansdır, o bir bəxtəvərlikdir ki, yəni hətta baxmayaraq ki, siz, yəni mən özüm də çox qeyri-adi, çox uğurlu tələbə olmuşam, amma hər bir halda şansa, o bəxtə böyük ehtiyacım da olmuşdur. Ki, misal üçün mən yaxşı məktəbdə oxumuşam, o da özü də bir şansdır. Cənab professor, siz qeyd elədiniz ki, necə öyrənməyə fokuslaşmaq vacib bir məqamdır. Elə isə gəlin bu məsələyə toxunaq. İnsan nə zaman daha yaxşı öyrənir? Ümumiyyətlə, öyrənmək prosesi ilə bağlı tez-tez etdiyimiz səhvlər, ən yanlış məlumatlar nələrdir? Bu prosesi necə xülasə edərdiniz? Dear professor, speaking about how important to focus on how we learn, not only what we learn, I would like to know when does a person learn best? And in general, what are the most common mistakes that we make regarding the learning process? How would you summarize this process, please? A very good question. The answer, I think the most common mistake is to think that people learn only one way. So we humans are very good learners, and we have different systems that learn in different ways. So, for example, your immune system that helps you protect yourself against future diseases, it learns, right? It is a system that learns how to recognize disease and defend against them. And this system learns very differently than, say, how your vision learns or how you learn language. These are all very different kinds of systems, and your brain's very complicated. It has a lot of different parts, and they all have a different appetite for what they like to learn from and how they go about learning. Bilirsiniz, Cəfər bəy, yeri gəlmişkən bu da çox gözəl sualdır. Əslində səhvlərə gəldikdə, yəni hansı səhvləri biz ümumiyyətlə və həmçinin təhsildə edirik? Məncə birinci səhv odur ki, yanlış düşüncədir ki, hamı eyni şəkildə öyrənir. Qətiyyən belə deyil, çünki insan beyni çox mürəkkəb bir quruluşa sahibdir və biz bəşər övladı olaraq bizim quruluşumuzda müxtəlif şəkildə öyrənmə qabiliyyəti vardır. Biz müxtəlif tərzdə öyrənirik. Müxtəlif sistemli yanaşmalar var. Və mən sizə bir misal olaraq insanın immun sistemini qeyd edə bilərəm. Bizim immun sistemimiz hələ qarşılaşmadığı gələcək xəstəliklərə belə
adaptasiya olur. Bu xəstəliklərə qarşı müəyyən dözümlülük, direnç formalaşdırır. Xəstəliyi tanıyır, sonra xəstəliyi tanıyandan sonra xəstəliyə reaksiya verir. Yəni biz həmçinin təhsildə də vizual olaraq öyrənirik. Eşidərək dillər, misal üçün, dillərin mənimsənilməsi, öyrənilməsi prosesi də maraqlıdır. Yəni insan beyni, insanın quruluşu, insanın vücudu, orqanizmi olduqca mürəkkəbdir. İstər onun beyin prosesləri, görmə olsun, hətta iştahı belə olsun, dadlar olsun. Yəni yanlış fikir odur ki, eyni yanaşma olmalıdır, yeknəsəy yanaşma olmalıdır. Bu belə deyil. İnsanlar fərqli şəkildə öyrənir. So when you think about teaching, the challenge is to get all these different learning systems to be working together on the same topic. So for example, if you're learning math, math has a strong spatial component to it, size, how big things are, what order things are in. And so you want your visual system to be involved, but math is also something of a language. It has a grammar to it. So you also want people to be using writing and language to explain it. And the trick is to get students using as many of these systems at the same time. And then they get a very robust learning that way. Cəfər bəy, həmçinin də misal üçün bir şey də qeyd edim. Tədris prosesi bir halda ki, insanın beyni bu qədər mürəkkəbdir və hamımız fərqli şəkildə öyrənirik. Bilirsinizmi, tədrisdə ən başlıca çətinlik çağırış nədir? Çağırış odur ki, müxtəlif öyrənmə tərzlərinə sahib olan öğrenciləri, tələbələri, insanları vahid bir sistem çərçivə daxilində birlikdə işləmək, eyni mövzu üzərində birlikdə işləməyə bir növ onları dəvət etmək və bu prosesi tənzimləməkdir. Çünki istənilən fənni götürsəz, riyaziyyatı misal üçün götürsəz, riyaziyyatın daxilində məkan düşüncəsi çox önəmlidir. Yəni sizin təxəyyülünüz, sizin məkan olaraq düşüncəniz kifayət qədər geniş olmalıdır. Hətta digər tərəfdən riyaziyyatın özündə belə qrammatika da vacibdir. Çünki orada düzgün ifadələr olmalıdır, düzgün fikirlər yürüdülməlidir anlaşılan dildə və bunu siz izah etməyə bacarmalısınız. Yəni eyni zamanda siz müxtəlif məsələləri eyni müstəvidə fərqli düşünən auditoriya üçün tənzimləməli olursunuz. So a good example of this might be if you're having students memorizing vocabulary words. And so what you want them to sort of practice memorizing, they might use a flashcard where they see the word on one side and then try and remember what the word means and then flip it over. But you don't want them just to read it. You want them to say it, and you want them to say it in social situations, right? Because we learn a lot through our social communication. And so you want them to just straight memorize. You want them to generate and try and imagine what that word is. You want them to see the feedback of whether they're right or wrong. You want them to try it in a sentence so they make sure they know how to use it. And then you want them to communicate to other people to see if other people can understand them, which really helps them understand themselves. Misal üçün digər nümunə söz ehtiyatıdır, lüğət ehtiyatıdır. Müxtəlif sözlərin, həmçinin də digər yabancı dillər üzrə də öyrənilməsidir. Bu zaman müxtəlif metodik vasitələrdən istifadə etmək olur. Onların arasında flash kartlardır. Kartın bir tərəfində sözü qeyd edirsiniz, kartı göstərirsiniz, sonra kartın digər tərəfini çevirirsiniz və tələbədən göstərilmiş kartda yazılan o sözü təkrar etməyi xahiş edirsiniz. Amma tək iş bundan bitmir, çünki bu sırf təkrarçılıq olardı. Sözlərin daha yaxşı mənimsənilməsi və daha yaxşı yadda qalması üçün siz onları tələbələrdən müxtəlif vəziyyətlərdə istifadə etməyə dəvət edirsiniz. Bununla siz həm sözün yadda qalmasını, həm onun istifadəsini ümumiləşdirib genişləndirirsiniz. Digər tərəfdən sosial mühitdə həmin sözü necə istifadə etmək olar və auditoriyanın və yaxud da ki, digər insanların sizi başa düşüb düşmədiyini də yoxlayırsınız. Bir növ bu qarşılıqlı rabitə sistemi də alınır və bütün bunlar yəni artıq prosesə xidmət edir. Proses mürəkkəbdir, amma bir haldakı insanın o qavranışı da mürəkkəbdir. Ona bir növ xidmət etmiş olur. Cənab professor, bu yerdə icazənizlə Z və alfa nəslinin xüsusiyyətlərinə toxunmaq yerinə düşərdi. Z və alfa nəslinin xüsusiyyətlərinə təhsil dünyasında necə yer verməliyik?
Ümumiyyətlə, gələcəkdə hansı yeni xüsusiyyətlərə sahib bir yeni nəsillə qarşılaşacaq? Dear professor, I would like to use the opportunity also to wonder about the characteristics of the Z and Alpha generation. Given a place in the world of education, how should the characteristics of Z and Alpha generation be given a place in the world of education? In general, what kind of new features do you think we will encounter in the future? What is Z and Alpha generation? Z ve alfa nesli deyəndə siz nəyə nəzərdə tutursunuz? Yəni bildiyim qədərilə 2013-cü ildən doğulan insanlar, əgər səhv məlumatım varsa düzəltməni xahiş edirəm, alfa nəsli adlanır, ondan əvvəlkilər isə Z nəsli. To the best of my knowledge, professor, amend me if I'm wrong, the people born before 2013 is the alpha generation, and the people born after 2013 is a Z generation of new type of world vision, new type of ideas and thinking. That's what I meant. Ah, I see. Clearly I am not from the most recent generation. So let's see. A lot of people, every generation thinks the next generation is very different from them. Yet somehow society seems to stay the same year after year. So I think, again, if you go back to the idea that people have lots of ways of learning, you might see these ways of learning have always been there. And what happens with one generation or the next is you use one of the ways of learning more than the others, right? So we shift attention. You know, when I'm talking to people, I have to change my attention from one topic to another. The new generation likes to do that a lot. They like to shift their attention quite a bit, you know, and so they do it more than I do. It's the same kind of thing. They just do it more. And the question is there something they're doing less that you wish they were doing? Bilirsiniz mi Cəfər bəy, mən 100% bu Z nəslinə aid deyirəm. Çox güman ki, əvvəlki nəslə aidim, 2013-ə qədər olan variant buraxılış. O ki qaldı sualın məğzinə, bilirsinizmi, insanlar və xüsusilə əgər yeni nəsildən söhbət gedirsə, nəsildən nəsilə fərqin olduğunu güman edirlər. Yəni bunu xoşlayırlar iddia etməyə ki, bizim nəsil fərqlidir. Bilirsiniz, əvvəlkindən biz fərqliyik, əvvəlki belədir. Amma məsələ bir şey deyim ki, təhsildən danışmışkən, yəni aşağı-yuxarı öyrənmə üsulları, tədris, təhsil üsulları eynidir. Yanaşmalar elə çox fərqləmir. Yanaşmada fərq nədən ibarətdir? Hansısa üsula daha çox tendensiya, daha çox təmayül var, daha çox üstünlük verilir və digər bir şey məqamı da qeyd edib, mənim də nəzərimə çarpmışdır. Xüsusilə müasir tələbələrdə, müasir çağdaş yeni nəsil tələbələrdə bunu görürəm. Tez-tez diqqəti dəyişirlər. Yəni bir mövzudan, bir mətləbdən, bir məsələdən digərinə tez-tez dəyişirlər. Mən də bunu tədrisdə istifadə edirəm, bəzən bu bir metodologiya kimi istifadə edirəm. Amma görürəm ki, onlar daha çox, hətta məndən də çox mövzudan mövzuya keçid edirlər, mətləb dəyişdirirlər. İndi burada təbii ki, məsələ odur ki, hansı mövzudur ki, yəni biz nəyi istəməzdik ki, onlar tez-tez dəyişdirsinlər? Hansı məsələlərə gələndə bu arzu olunmazdır ki, onlar tez-tez diqqətlərini dəyişdirsinlər? So if in the United States, parents are very concerned about their children using cell phones, that they spend too much time on their phone. And so when I go talk to parents, the number one question I get is my child spending too much time on the computer or the cell phone? And I have two answers to that. The first is, if you're asking me that question, the answer is probably yes. The second is, the concern isn't that using the phone or playing games is bad. The concern is, again, what is it they're not doing because they're spending all their time on the phone? So it's not that the shifting attention and the game-driven learning is bad. It's just, if you're doing it, you're not doing something else that might also be good. Cəfər bəy, bilirsinizmi, mən indi ABŞ-dan misal gətirəcəm. ABŞ-da valideynlərin mənimlə söhbət əsnasında ən çox verdiyi sual bilirsinizmi nədir? Onları ən çox narahat edən məsələ, onların övladlarının
mobil telefonlardan və kompüterdən həddindən artıq çox istifadə etməsidir. Yəni bilirsiniz nə mənada? Onlar mənə soruşurlar ki, mənim övladım kompüterdən və mobil telefonundan həddindən artıq çox istifadə edirmi? Və buna cavabım iki cavabım var. Birinci cavab odur ki, məndən soruşurlarsa deyirəm bəli edir. Çünki gördüyümü deyirəm. İkinci də odur ki, bu nə dərəcədə problemdir? Məsələ bundadır, mahiyyəti etibarilə. Yəni, mobil telefondan və kompüterdən istifadə edərkən nələrdən vaz keçir? Bax, sual budur. Nədən özünü məhrum edir? Nəyi edə bilərdi və etmir? Nədən özünü məhrum edir? Faydalı nə var ki, ondan vaz keçir və daha çox vaxtını telefonda və kompüterdə keçirir? Yəni, buna fikir vermək lazımdır. Yoxsa diqqət dəyişmək məsələsi, yəni bir məşğuliyyətdən digərinə diqqətin dəyişdirilməsi, bu fəlakət deyil. Əsas məsələ dediyim o sualdır. Yəqin ki, sizin ünvanladığınız bu sualın cavabında belə qeyd etmək olar ki, sosiallaşma əhəmiyyətli məsələlərdən biridir. Razısınızmı? Ümumiyyətlə, diqqət dağınıqlığından danışmışkən, cənab professor, keçən dəfə bir tədqiqat qarşıma çıxmışdı. Tədqiqatın nəticəsinə görə yeni nəsil musiqiləri belə sürətləndirilmiş formada dinləyirlər. Diqqət dağınıqlığının olduğu məqamda öyrənmək prosesində hansı yeni yanaşmalara ehtiyac var və biz dərsin formasında nəyi dəyişdirməliyik? Dear Professor, I believe what you also meant by that is how much the socialization matters in education too, because the overusing phones, cell phones, and also the computers may lead to desocialization of the students. And by the way, speaking about that point, there was a study that I have come across, and in the study, it also specifically refers to these points. I mean, the issue of lack of the attention or hypoprosexia or labyrinth of attention or the lack of attention, misadvertence, whatever you put. So that is also an issue. What do you think about this specific point? So this is difficult. So there was a study that looked at people multitasking. They're doing multiple things at once. So they're talking on the phone and driving. You're doing two things at once. And so they put people in a situation where they had to sort of pay attention to multiple things. And what they discovered is the people who switched the attention the most did badly at the overall task, which you would expect because they're not focused. The striking finding was the people who switched their attention the most were the ones who thought they were doing the best. So they were fooling themselves. They couldn't tell that shifting attention was actually making them worse. They thought it was making them better. So this makes it difficult to educate people to focus because they think what they're doing is working, even though it's not. The professor, in the previous question, there was also the point about the study. I missed to say that according to the research, the new generation listens to music in such an accelerated format that it actually distracts them from the other engagements. Cəfər bəy, suala elə cavab olaraq mən digər bir tədqiqatı da yada salım sizə qeyd edeyim. Deməli, tədqiqat olmuşdur ki, insanlar maşını idarə edərkən və digər işlərlə məşğul olarkən həmçində telefonla məşğuldurlar. Yəni, telefonda nələrsə baxırlar. Və tədqiqatın nəticəsinə görə məlum olmuşdur ki, bu insanlar digər insanlardan onların fəaliyyət keyfiyyəti daha zəifdir. Yəni, amma dəhşətlisi odur ki, bu insanlar belə düşünmür. Onlar düşünürlər ki, mən həm telefonla danışıram, həm nəqliyyat vasitəsini idarə edirəm və həmçində digər işlə məşğulum. Hamısını da əgər mən çatdırıramsa, demək mən haqlıyam, demək mən bacaracaqlıyam. Amma əslində tədqiqatın nəticəsinə görə məlum olmuşdur ki, onlar digər insanlardan, o insanlardan ki, onlar konkret bir işə fokuslanırlar və bu zaman telefonla vaxtlarını keçirmirlər, onların göstəriciləri daha zəifdir. So that listening to music fast, people play the same song at different speeds. Sometimes you hear the song and it's very slow, and sometimes you hear the song and it's very fast. So I'm not
Sure, it's like reading. You know, there are reading programs that try and speed you up, so you're a speed reader. Those hurt your ability to read because it takes time to process the thoughts and the ideas. And so that approach won't work. Speeding up music, I don't know what its effects are. And I don't know why they're doing that, because they want to hear more music. They just want to be able to listen to 10 songs instead of 8. I don't quite know why they're doing that. Amma sizə bir şey deyim, sizin də qeyd etdiyiniz kimi Cəfər bəy, o musiqini daha sürətli formada dinləmək məsələsi, musiqini bilmirəm. Yəni çox güman ki, onlar yəqin eyni vaxt ərzində 8 mahnı əvəzinə 10 mahnı dinləmək istəyirlər. Bunun fəsadları nədir deyə bilmərəm. Amma sürətli oxuma ilə bağlı bilirsiniz ki, belə bir şey də var. Xüsusi proqramlar var. Sürətli hansısa hekayəni, əhvalatı, romanı daha sürətli oxumaq imkanı verir. Mən bunun əleyhinəyəm. Nəyə görə? Çünki burada keyfiyyəti siz kəmiyyətə qurban verirsiniz və proses, yəni bu düşüncə prosesi, məlumatları, oxuduğunuz məlumatı emal etmək, onu təhlil etmək imkanını əldən vermiş olursunuz. Yəni siz düşünmədən oxuyursunuz və tələsik oxuyursunuz və bunun bir mənalı əleyhinəyəm. Cənab professor, siz çıxışlarınızın birində qeyd etmişsiniz ki, öyrənmək və tətbiq etmək ən yaxşı dostdur. Bəs necə edək ki, tədris prosesində də hər iki dostlaşsın? Yəqin ki, insanın nə zaman daha yaxşı öyrənməsinə cavabın biri də budur. Öyrənməklə etməyi dostlaşdırmaq. Elədirmi? The professor, what do you think? I remember you made a statement that the learning and practicing should be our best friends. So, you know, how can we make both of them friends in the education process? I guess that is the dilemma. That is the path to success. You know, marrying these together, you know, or, you know, matching these two things as friends in the education process. Don't you think so? For a lot, yes. If learning, I think you learn all the time, whatever you do. At the end of the day, and you remember what you did during the day, that means you learned what happened during the day. So you're learning all the time. The tough learning is when it involves abstract ideas, rules that you have to follow, like procedures, like grammar, or scientific theories, where there's really this very disciplined relationship between ideas. And so that's kind of the hard kind of learning. The fun kind of learning is when you're doing projects, let's say, that you give the students a project to work on, like they have to build a booth to sell something on the street corner, right? And they have to figure out how much it'll cost to make, say, tea to give to passersby and how much they should ask for. And so that's fun, right? Because they're making something, they're creating a product that they can look at and share. So how do we get those two together? Both the difficult learning of putting together complex ideas in very structured, principled ways, and the engagement of getting to make something, put something out there, be a little creative, put things together, hands-on activities. That's the challenge. Cəfər bəy, bilirsinizmi, bu öyrənmənin müxtəlif tərzləri, formaları var. Biz o həyatı boyunca durmadan öyrənirik. Məsələ odur ki, günün sonunda, yəni nəticə itibarilə öyrəndiklərimizi yadda saxlayırıqmı? Özümüz üçün bir nəticə çıxarırıqmı? Məsələ budur. Ən üst səviyyədə öyrənmə odur ki, onun daxilində, o prosesin içində abstrakt ideyalar da var, müəyyən qaydalar da var, müəyyən nizam var, müəyyən prosedurlar var, qrammatika var, elmi postulatlar var və s. var. Daha əyləncəli öyrənmə isə müxtəlif tapşırıqlardır. Yəni, biz ona layihə deyirik. Tələbələri müxtəlif tapşırıqlar verirsiniz, layihə verirsiniz və onlar bu layihəni gerçəkləşdirirlər. Misal üçün, yəni bir misal olaraq, nümunə olaraq qeyd edim. Küçədə kiosk qurub, bu kioskda insanlara nəsə təklif etmək, nəsə satmaq. İsti fincan, yəni çay və yaxud da ki, qəhvə və yaxud da ki, şirniyyat və bunları mümkün qədər çox satmaq üçün strategiya düşünmək və s. kimi məsələlər. Bu əyləncəli öyrənmədir.
Və nəhayət burada başlıcası nədir? Biz elə etməliyik ki, həm mürəkkəb, çətin, kompleks öyrənmə, yəni bütün o dediyim abstrakt ideyalar, qaydalar, prosedurlar, qrammatika, elmi postulatlar, struktur, bununla həmçində yaradıcılığı birləşdirmək. Bunların ikisinin vəhdəti bizə arzu olunan nəticəni verir. So I have a particular way I like to do this when I teach. There's probably other ways. But my approach is to recognize there's kind of two major modes. One is experience. You're learning from experience. And the other one is explanation. You're learning from an explanation. And so what I like students to do is to give them something that gives them a chance to experience the nature of the problem that I'm going to then explain to them. So I might have them try and figure something out, like try and figure out how much gasoline they would need to get to some place. And I'd give them all this information and they could try and solve this and figure it out. They could even get into a car and see how much gas it takes. And after they've had that experience and they realize I need to know how many miles I'm going, how long is it going to take, then I would give an explanation and I would explain how I would solve this problem. And I would show them like rate times distance, things like that to help them figure it out. And then afterwards, I have them practice the ideas a little bit, with just simple problems. So my approach is give people that experience, the doing experience that helps them understand the nature of the problem. That way they're ready for the explanation that solves the problem for them. Oftentimes in school, we just give the explanation and we don't let students experience the nature of the problem that makes that explanation so valuable. Cəfər bəy, mən öz yanaşmamda tədris zamanı hansı üsuldan istifadə edirəm, onu sizinlə bölüşmək istərdim. Məndə ikili belə bir yanaşma var. İki üsuldur. Birinci, hər ikisi i ilə başlayır və hətta səslənməsi də oxşuyur. Birincisi experience, ikincisi explanation. Birincisi təcrübədir, ikincisi izahdır. Biz çox zaman universitetlərdə, ali təhsil ocaqlarında ikincini veririk, yəni izah eləyirik, başa salırıq auditoriyaya, amma təcrübədə bunu hiss etmək imkanını auditoriya vermirik, ondan məhrum edirik. Mən misal üçün çox xoşlayıram ki, problemin mahiyyətini başa salmadan öncə, problemin mahiyyətini açıqlamadan öncə tələbələri bu problemlə üzləşdirim. Yəni tələbələrin özləri bu problemi hiss etsinlər. Sadəcə bir misal deyim, deyək ki, A nöqtəsindən B nöqtəsinə nəqliyyat vasitəsi ilə hərəkət etmək üçün nə qədər benzin lazımdır. Bəzən hətta bunlara tələbələrə maşını da verib, filan yerdən filan yerə qədər maşını idarə edib benzin ölçmələrini etsinlər. Yəni görsünlər ki, nə qədər benzin sərf edirlər. Sonradan bunu həm mil olaraq, yəni məsafə olaraq hesablasınlar, həmçinin yanacaq sərfiyyatı olaraq hesablasınlar və mənə desinlər bu problemi necə görürlər. Ardınca mən onlara izah edirəm ki, nəqliyyat vasitəsinə minmədən də deyək ki, bunu necə hesablamaq olar, əgər səndə müəyyən məlumatlar varsa. Yəni çox zaman, yenə də təkrarlayım, təhsil ocaqlarında izahatı verirlər, amma təcrübədə problemi hiss etmək, mahiyyətinə toxunmaq imkanını vermirlər. So here's a simple thought experiment. Imagine I'm trying to teach students about how to be charitable, how to help people, but respect people who need your help. And I'm running an experiment. And in one condition, the students get to go out into some location, maybe perhaps take care of older people. In the other condition, they never get that experience. Then they both hear me give a lecture on caring for others, being charitable. Which group do you think is going to learn more, right? It's the one who've had the experience. And then when I give the lecture, they'll really understand it. They'll learn from it, and they'll be more likely to use that information later. So oftentimes, I really want to make this point because it's a very common mistake in education, is we're giving students answers to questions they've never had. They need to experience the nature of the question before you explain the answer.
Cəfər bəy, mən bunu çox sadə və bəsit görünəcək bir eksperimentlə də izah edə bilərəm. Təsəvvür edin ki, biz tələbələrə xeyriyyəçilik haqqında məlumat vermək istəyirik. Xeyriyyəçilik haqqında bir dərs keçmək istəyirik. Və bununla bağlı olaraq, yəni xeyriyyəçilik deyəndə insanlara qarşı diqqətçil olmaq, təəssübkeş olmaq, empatiya və s. məsələlər. Və təsəvvür edin ki, bir qrup tələbələrə biz bunu gerçək həyatda yaşamaq imkanı, təcrübə imkanı veririk. Onları göndəririk axıllılar üçün olan evlərə, yəni yaşlı insanlar üçün olan evlərə göndəririk. Orada bir təcrübə keçirirlər. Digər qrup deməli, tələbələrə auditoriyanın digər qisminə biz bu imkanı vermirik və sonradan mən onlara xeyriyyəçilik nədir haqqında bir mühazirə oxuyuram, bir dərs keçirəm. Sizcə hansı qrup daha çox mövzunu başa düşəcək, daha çox hiss edəcəkdir? Təbii ki, birinci qrup. Yəni, mən bunun üstündə dayanaraq, üstünə dəfələrlə gedərək bunun altını cizərək söyləmək istəyirəm ki, təcrübə çox vacibdir. Biz çox zaman suallara cavabları veririk, amma heç o suallar tələbələrdə yaranmır. Çox vacibdir ki, auditoriyada tələbədə o sual yaransın ki, sonradan siz həmin sualı onlara başa salasınız və lazım olan cavabları verəsiniz. Deməli, belə bir qənaətə gəlmək olar ki, aktiv öyrənməyin əsas açarlarından biri şagirdin və yaxud öyrənənin beynində müəyyən suallar yaratmaqdır. Yəni, onları suallarla narahat etməkdir. Elə deyilmi? Ümumiyyətlə, öyrənmə prosesində tərəflərin, yəni müəllimlərin, şagirdlərin, valideynlərin aktiv iştirakını təmin etmək üçün başqa hansı alətləri tövsiyə edə bilərsiniz? Və bizim üçün maraqlıdır. Aktiv öyrənməyin əsas açarı və ya elementləri nədir? Dear Professor, based on what you said, it looks like in the process of active learning, we need to affect the brain of the students. We need to trigger the ideas. We need to get them think and get them to come up with the questions. And having that said, what tools would you recommend to ensure the active participation of all the players, like teachers, students, and the parents in the learning process? What are the key elements? What are the key ingredients of active learning? It's a good question. I think active learning, for many people, active learning just means not sitting, listening to a lecture. So that means active can be a lot of different things, right? Because we define it by not being a lecture. Fəal öyrənmə çox yaxşı sualdır, Cəfər bəy, çox yaxşı keçiddir. Əslində bilirsinizmi, fəal öyrənmə deyəndə bəzi insanlar onu fərqli şəkildə qavrayırlar, fərqli şəkildə başa düşürlər. Bəziləri düşünürlər ki, fəal öyrənmə sadəcə olaraq heç dərsdə oturmamaqdır, yəni heç oturaraq dinləməməkdir, kimi fikirlər də var. So this is a question of motivation and engagement. So in my classes, I use some form of active learning where the students are more in control than I am. They're doing some task where they're driving it. And as a teacher, I always find it kind of boring because they're doing all the work and I'm just sitting. And so I need to remind myself that's the way it should be. Mən sizə bir şey deyim, Cəfər bəy. Burada motivasiya məsələsi önəmlidir, həvəsləndirmə məsələsi. Yəni, dərslərdə tələbələr prosesi aparan tərəf, prosesdə fəal tərəf onlar olmalıdır. Yəni, çox zaman mən elə bir vəziyyətlə üzləşirəm ki, idarəçiliyi, yəni prosesdə iştirak baxımından idarəçiliyi onlara buraxıram. Özüm izləyirəm və bəzən bu mənim üçün darıxdırıcı görünə bilər. Çünki tapşırığı, layihəni, dərsi demək olar ki, tələbələr özləri ilə aparırlar. Sən isə qıraqda durub sanki yəni bir növ prosesdən kənar qalmısan. O zaman dərhal özümə xatırladıram ki, bu belə də olmalıdır. Yəni səmərəlilik baxımından belə olmalıdır. So I will get back to this question of what's good active learning, but just I want to stay with the point that it's hard for teachers to let students take control. So there was a study where they put, these are people who are preparing to be doctors. So the students are very accomplished. They've been through college and they've realized they need to make the students more active learners. And so they put them in small groups to work. And then the teacher circulates the room. And the teacher would come to a small group of these very accomplished adults who are, studying to be doctors.
And the group would ask the teacher a question, and then the teacher would talk for 8 to 10 minutes, right? And which, of course, completely interferes with the student's opportunity to be active learners. So as the teacher, the desire to tell what you know is very high because it feels like it's more efficient if you just tell the students what to do instead of have them try and figure it out. And because you know so much, you really want to share it. We all want to share our knowledge, especially teachers. So it takes a little bit of work of allowing students to be able to sort of move ahead, even though they might be making mistakes or confused. You have to let them do this. Cəfər bəy, fəal öyrənmə ilə bağlı sualın o hissəsinə mən elə qayıdacağam. Bir digər məsələ üzərində dayanmaq istərdim və o müəllimlər üçün dərsə nəzarət imkanını öz əlindən tələbələrə, yəni ötürmək, vermək baxımından bunun nə dərəcədə çətin olduğunu vurğulamaq istərdim ki, yəni müəllim kənara çəkilib, sadəcə bir bələdçi, bir tənzimləyici olaraq prosesdə iştirak etsin və dərsin idarəçiliyini tələbələrə buraxsın. Bu, müəllimlər üçün olduqca çətindir. Hətta belə bir tədqiqat da olmuşdur. Həkimlərlə tələbələr arasında, tələbələr, yəni ali təhsil ocağının tələbələridir, universitet tələbələridir və onları kiçik qrupa bölmüşdülər, tapşırıq vermişlər. Müəllim sadəcə olaraq nəzarət edirdi, lazım olanda yaxınlaşırdı və auditoriya daxilində hərəkət edirdi. Hərəkət etdiyi zaman qruplardan biri müəllimə sual verir və müəllim durmadan 8 dəqiqə ərzində, halbuki bu bir qrup işi idi, 8 dəqiqə ərzində həmin qrupla başlayır izah eləməyə, suala verilən cavab əsnasında. Yəni artıq müəllim şirniklənir, yadından çıxır ki, bu qrup işidir və onun rolu daha çox bələdçilikdir və yenidən o ənənəvi mühazirə formatına keçir. Yəni demək istəyirəm ki, müəllim üçün bu çətindir. Bizdə elə bir həvəs var ki, özümüz bəri başdan hər şeyi izah edək, hər şeyi çeynəyib tələbəyə çatdırmaq, amma bundan çəkinmək lazımdır. So creating active learning, there's two key approaches. One is to come up with good activities for students that are just the right level of challenge and problem solving and thinking. And that's hard. Coming up with really good tasks for active learning is harder than just coming up with word problems or things to memorize. So that takes a little bit of practice and art and some study to be able to do that well. The other path, which is quite easy, is have students work in small groups together where they're trying to figure things out as a group, or they're studying together. This is social, so the kids generally like it because they're talking to each other, they're sort of working out their ideas. There are different ways to organize small groups of students working together so that it's productive. One is you have one person who's the sort of driver of the conversation. They're sort of in charge, and someone taking notes, and then two other people who are bringing ideas, and you can rotate those roles so different people do it. They're much more complicated approaches. In general, you do need to teach students how to work in small groups, but once you have it, it's very active, and it prepares them to learn when you step in and sort of explain the answer as the teacher. Cəfər bəy, o ki qaldı aktiv öyrənməyə, aktiv öyrənmənin elementləri nədir? Mən bunu iki yerə bölərdim. Onların elementlərdən biri biraz daha mürəkkəbdir. Yəni siz müxtəlif tapşırıqlar verirsiniz və tapşırıqların mürəkkəblik səviyyəsini tənzimləyirsiniz. Müəyyən problemlər qoyursunuz tələbələrin qarşısında, müəyyən suallar verirsiniz və onlardan qoyulmuş problemləri, tapşırıqları həll etməyə tələb edirsiniz. Bu, deməli, verilən sualların və tələbələrin qarşısında qoyulan məsələlərin çətinlik səviyyəsi çox incə məsələdir. Yəni, bu müəllimdən müəyyən bacarıq, müəyyən səriştə tələb edir, müəyyən təcrübə tələb edir. İkinci üsul, ikinci ingredient isə tələbələri qruplara bölüb, onları interaktiv şəkildə, qrup halında müxtəlif tapşırıqları icra etməyə səfərbər etməkdir. Bu üsul daha sosial üsuldur. Bu üsul tələbələrə birlikdə işləmək, komanda ruhu, həmçinin də məsələləri kollektiv şəkildə həll etmək bacarığını da aşılayır və onların da çox xoşuna gəlir.
və siz tələbələri auditoriyanı qruplara bölməyin müxtəlif üsullarından istifadə edə bilərsiniz. Elə edə bilərsiniz ki, misal üçün, qrup daxilində biri qeydlər aparsın, digər bir insan daha çox ideya irəli sürməklə məşğul olsun və digərlərinə sual versin. Digər bir şəxs qrupun aşkar etdiyi məsələləri, gəldiyi qənaətləri məruzə etsin və siz bu rolları da rotasiya edə bilərsiniz. Yəni, qrup iştirakçıları arasında dəyişə bilər. Qrupların auditoriyanın səmərəli şəkildə qrup formasında deməli, bölüşdürülməsi, işə cəlb olunmasının da öz metodologiyası var. Amma yəni, siz auditoriyanı qrup şəklində işləməyə ruhlandırandan sonra, bu təcrübəni yaradandan sonra proses olduqca verimlidir, olduqca nəticəsi müsbət olur. Yəni, hər kəsə bir öhdəlik vermək də vacib məqamlardan biridir, belə başa düşmək olarsa. Ümumiyyətlə, siz, cənab professor, motivasiya məsələsini vurguladınız az öncə. Bəs, yaxşı, özünü motivasiya edən, öyrənmə məsuliyyətini öz üzərinə götürən öyrənmə asılığına sahib fərdlərin yetişməsi üçün təhsil prosesindən məsul olan şəxslərə nə demək istərdiniz? So, Professor, it looks like assigning the tasks and responsibilities when you split the audience into the groups is key, and it's also the key point in terms of the motivation. So, what would be your recommendation to the educators in terms of the self-motivation? What would you say to those responsible for the educational process to develop self-motivated, self-directed learners with learning addictions? Yeah, this is a big challenge. You know, I don't think we know how to do that. I think people have lots of ideas, but I don't think we really know how to get people to be super effective. One reason for that is because the things that you need to be good at that tend to be what are called heuristics. That they're good strategies, but they don't always work. So, for example, a lot of people talk about persistence. So persistence, sticking with it. You know, you didn't succeed the first time, try again. This is really a very good strategy, but sometimes it's a mistake, right? It would be better to just stop. So how do you educate people to use these strategies when they don't always work? So they use it in the right situation and not in the wrong situation is very, very difficult. Cəfər bəy, bu mürəkkəb sualdır. Hətta mən sizə deyim ki, bu sualın bir mənalı cavabı yoxdur. Yəni, necə deyək ki, onlar özünü motivasiya olunmuş, yəni nəticəyə yönəmli və israrlı olsunlar. Müxtəlif strategiyalar var, amma bu strategiyalar heç də mütləq olaraq bütün zamanlarda doğru olmur. Yəni, bəziləri deyirlər ki, misal üçün, inadkarlıq və qətiyyət önəmlidir. Yəni, bu keyfiyyətlər önəmlidir. Amma bəzən də elə olur ki, heç də nə qədər inad etsəz də, nə qədər qətiyyətli olsaz da, amma prosesdə görürsən ki, alınmır. Və bəzən həddindən artıq çox inadkarlıq və həddindən ziyadə qətiyyət daha çox ziyan verir, nəinki fayda verir. Yəni, bu çox incə məqamlar. The other thing that makes it hard is most of the good strategies for learning or interacting with people for the process of learning, the good strategies tend to be harder, right? It's more work. The right way to memorize is you try and take a word and connect it up to other things you know. That's a lot harder than just looking at the word and just keep repeating it to yourself. So this is the other challenge, is that a lot of the things we want students to do are cognitively more demanding, and they're not guaranteed to work all the time. So how do you get students to sort of say, it's worth the effort, and I'll try it here. And if it doesn't work, I'll stop. Bilirsizmi Cəfər bəy, həmçində tələbələrə bunu başa salmaq da çox çətindir. Ki, filan şeyi həyata keçirmək üçün cəhd etmək lazımdır, inad lazımdır, amma müəyyən bir məqama qədər. Həddindən artıq çox inad müəyyən bir zamandan sonra ziyan verə bilər. Bunu necə öyrədək, yəni bunu necə çatdıraq? Gözəl strategiyalar var təhsildə, amma bu strategiyalar icraya gəldikdə, onların həyata keçirilməsinə gəldikdə çətin olur. Çünki qeyd etdiyim kimi o incə məqamlar vardır. Və bu strategiyaları
praktika ilə uzlaşdırmaq, birləşdirmək, bunları bir-birinə calalamaq da olduqca çətindir. Yəni, çünki tələbələrə qeyd etdiyim kimi, inad elə, çalış, həll etmək üçün. Amma müəyyən məqamdan sonra artıq, yəni o inadın sənə ziyan verdiyini görəndə dayanmaq lazımdır. O məqamı da başa salmaq çətindir. Cənab professor, uğurlu ölkələrin təcrübəsi ilə tanış olduqda ortaya belə bir mənzərə çıxır. Uğurlu ölkələrin təcrübəsində yüksək gözləntilər qoymağın vacibliyi və hər bir şagirdin öyrənmək potensialının olduğuna inanmaq, eləcə də onların inkişafını izləmək xüsusi olaraq vurğulanır. Bəs müəllimləri hər bir şagirdin öyrənmək potensialının olduğuna necə inandıra bilərik? Professor Schwartz, the experience of successful countries emphasizes the importance of setting high expectations and believing that every student has the potential to learn, as well as monitoring their performance and development. So how can we convince teachers that every student has the potential to learn? That's a good question. How do I convince? I have some dogs, I own some pets, and I have to keep reminding myself that there's this one dog that really can learn if I just stick with it. So it's hard to remind myself that everybody can learn. I think an important thing to keep in mind, again, back to the starting point, we learn in there's lots of different systems that learn in different ways. And it's not the case that you have a child where all those systems are turned off, and so they can't learn. What's going to happen is they're going to be very good at learning some things some ways and other things not other ways. And so if you recognize that they can really learn well in its some approach, but maybe not another, you realize this student can learn and they're going to put together things differently than other students, but they still can learn, right? It just looks different than the average. So I'll stop there and I'll make one follow-up point to this. Cəfər bəy, cavabımı iki hissəyə böləcəm. Birinci hissədən çatdırım. Bilirsinizmi, istər ev şəraitində bəslədiyiniz, sevdiyiniz evdə yaşayanlar olsun, onların tərbiyəsi olsun və onlardan bəziləri deyək ki, digərlərindən fərqli şəkildə geri qalırlarsa, vaz keçməmək çox vacibdir. Misal üçün, mən evdə heyvan saxlayıram və bəslədiyim bunlar arasında biri digərindən zəif öyrənirsə, heç də demək deyil ki, mən ondan vaz keçməliyəm. Və eyni şəkildə də, yəni biz bunu həm özümüzə, həm ətrafda olanlara da şamil etməliyik. Yəni insanlar qeyd etdiyim kimi fərqli şəkildə öyrənirlər və əgər bir yanaşma bir auditoriyada özünü doğrultmursa, bu demək deyil ki, yəni o tamamilə yanlışdır. Ola bilsin ki, onu auditoriyanın ehtiyaclarına görə tənzimləmək lazımdır. İndi keçirəm cavabımın ikinci hissəsinə. So I think probably the thing that contributes the most to the belief that a child can't learn is relying on the test that you give the child. And so that's a very narrow thing that you're measuring. You're saying the child doesn't do well on this test, so they can't learn, right? Another way to think about it is if I gave a different kind of test, the student might do better, right? And so rather than using your standard for what counts as learning as these tests, which tend to be a very thin slice of what it means to know or understand, you sort of say, no, this child is learning. It just they're not learning exactly what tests measure. Because that's usually what people say when a kid can't learn. They're saying they don't do well on the tests I give. Bir də məsələnin ikinci tərəfi, Cəfər bəy, bu biliyin qiymətləndirilməsi ilə bağlıdır. Biz çox zaman biliyi standart şablon şəkildə qiymətləndiririk. Və bəzən bu qiymətləndirmə və test zamanı bir qrup tələbələr yaxşı nəticə göstərir, digərlərinin nəticəsi zəifdir. Amma bu heç də demək deyil ki, onlar öyrənmirlər. Onlar fərqli şəkildə öyrənirlər. Bəlkə siz imtahanı, testi, qiymətləndirməni bir balaca tənzimləsəz, bir balaca fərqli şəkildə onu nizamlasaz, dəyişsəz, onlar daha yaxşı şəkildə cavab vermiş olacaqlar. Yəni, belə bir təmayül var, belə bir tendensiya var. Çox zaman biz hətta fikir verirsinizsə deyirlər ki, imtahanı verə bilmədi. O imtahanı verə bilmədi, amma demək deyil ki, öyrənməmişdir. Demək deyil ki, o bilmirdi. Demək deyil ki, o ümumiyyətlə iştirak edib dinləməyibdir. Sadəcə o şablon yanaşma, imtahan zamanı şablon qiymətləndirmə
ona bu imkanı verməmişdir. Mən düşünürəm ki, hətta qiymətləndirmə zamanı, test zamanında biz bunu nəzərə almalıyıq. Elə qiymətləndirmədən danışmışkən, cənab professor, qiymətləndirmə prosesinin daha effektiv olması üçün tövsiyələriniz nədir? Özünü dəyərləndirmə prosesini necə inkişaf etdirə bilərik? Speaking about evaluation and a test, how can we get the self-evaluation process triggered, and what are your recommendations in terms of the assessment and education of knowledge in the learning? So we're asking about how can we get students to self-evaluate? Is that the question? Düzgün başa düşdümsə, siz tələbələrin özünü qiymətləndirməsini soruşursunuz. Necə edək ki, tələbələr də öz biliklərini qiymətləndirsinlər, düzdürmü? Həm onların özünü qiymətləndirmə prosesini inkişaf etdirməsi, eyni zamanda ümumilikdə, məsələn, siz qeyd etdiniz ki, qiymətləndirmə sisteminə də baxış dəyişməlidir. Baxış dəyişməlidirsə, yəni qiymətləndirmə prosesinin daha effektiv olması üçün müəllimlərə hansı tövsiyəniz var? Yes, to some extent, and also what are your recommendations, since you're talking about also how we need to regulate, how we need to change this testing system. So what are your recommendations for the teachers, and how can we help the students to self-assess and self-evaluate the knowledge? Yeah, so let me take the student side first. So oftentimes students, the value of self-assessing is very low because they don't get a chance to improve. So we give them an assignment, say they have to write an essay, and then we give them feedback and we say, you can revise, and the students don't really want to revise. It feels like punishment to have to rewrite it. And so there's sort of no motivation to self-assess because they don't want to have to spend the time to then make it better. Well, this is not a built-in human trait. So for example, sometimes I work with a graphic designer and he makes the artwork, for example, in the book that you so generously told people about. There's a lot of artwork, and he brings me his art, and then he looks for my feedback, and then he goes and he does it again, and then he brings the art back to me for my feedback. And this is built in. He understands he's going to have to do this 3 to 4 times. So there's a reason to get assessment, and doing the revision once you've learned isn't viewed as a punishment. It's viewed as this is just the nature of the process. And so I think helping students be in that situation where they begin to realize that, no, in most things you do in life, you work on it several times to get it right. And then there's a reason to self-assess. The realization that, no, the goal is to continually get better, not just get it right the first time. Səfər, bilirsinizmi, özünü qiymətləndirməyə gəldikdə tələbələrdən söhbət gedir, elə onlardan başlayım. Tələbələr çox zaman özünü qiymətləndirməklə bağlı, birincisi biz onlara heç də həmişə bu imkanı vermirik ki, özünü qiymətləndirsinlər və təkmilləşsinlər. Yəni, verilən tapşırığı daha yaxşı icra etsinlər. Misal üçün, onlara biz esse tapşırığı veririk, esseni yazırlar, biz onlara rəyimizi bildiririk və yenidən esseni yazmağı onlardan xahiş edirik. Onlar da bunu həqiqətən də özləri üçün bir vəba kimi görür, vəba xəstəlik kimi görürlər, bir işgəncə kimi görürlər ki, təzədən esse yazmaq. Yəni, biz onlara çatdırmalıyıq ki, tapşırığın yenidən verilməsi heç də işgəncə deyil və bu onların xeyrinədir və faydasınadır. Mən sizə bir şey deyim, misal üçün, mən çox zaman qrafik dizaynerlərlə işləyirəm, tərtibatçılarla işləyirəm. Yəni, əsərlərimin, kitablarımın, yeri gəlmişkən siz də çox nəcibcəsinə o əsərimi də qeyd etdiniz, Öyrənməyin əlifbasının əsərini. Elə o kitabın özünün tərtibatında mən qrafik dizaynerlə işləyirdim. O qrafik dizayner bir neçə dəfə get-gəl elədi. Yəni, gəlirdi, mənə göstərirdi dizaynı, tərtibatı, mən onu nəyisə bəyənmirdim, təzdən xahiş edirdim, təzdən gedirdi. Yəni, bir 3-4 dəfə getdi, gəldi. Amma bununla belə o başa düşürdü ki, bu heç də mənim kaprizim deyil, bu mənim istəyimdir və bu istəyin əsası var. Nə üçün mən belə istəyirəm? Və bu biz fikri, bu yanaşmanı həmçinin tələbələrə də aşılamalıyıq ki, verilən tapşırığı təzdən onlara verilməsi, qoyulan hansısa məsələnin təkrarən icra edilməsi yalnız onların faydasınadır. Yəni, bunu tələbələrə çatdırmaq lazımdır və özünü qiymətləndirmə imkanı qazandırmaq lazımdır. So the other half, for teachers and the teachers' use of assessments and evaluations,
there's a lot of different kinds of evaluations that you can make. So, and when you do it, I think a key question is, who is the feedback? What the results of this test, who is that for? Is it for the school to decide whether you should promote this student to the next grade? Is it for the teacher to decide how to change what they're teaching? Is it for the student to say, oh, these are places I need to improve? These are very different kinds of tests. So the summative assessment, the one that tests the student and decides, do they get to move forward? Do they get an A? Do they get into college? Those are very high stakes tests. And you really don't want to commingle those tests with tests that are designed to help the student figure out where they could improve. Because if I give a student a test and they know this grade that they get on this test determines something important in their life, they don't care about the feedback you're going to give them. They just care about how they do on the test. If the test is framed as this is a chance to check your understanding, see where we're at and see what we need to work on and improve, then the student approaches it very differently. So you really want to keep these different kinds of tests separate. Otherwise, what's going to happen is the student's going to treat every test as high stakes. And if they do badly, they're going to feel terrible. And if they do well, they think, oh, I've done enough, so I can stop learning now. Cəfər bəy, indi mən tələbələri qeyd etdim, müəllimlər üçün qiymətləndirmə məsələsini incələmək istərdim. Burada başlıca açar sual, bilirsinizmi, məhz qiymətləndirmənin növləridir, qiymətləndirmənin formalarıdır. Çünki siz öncədən, bəri başdan düşünməlisiniz ki, qiymətləndirmə zamanı hansı məqsəd güdürsünüz? Bu qiymətləndirmə kimin üçündür ümumiyyətlə? Məktəbi üçündür bəlkə. Ki, məktəb də qərar versin ki, filan tələbəni filan sinifdən başqa sinifə keçirmək olarmı, olmazmı? Bəlkə bu qiymətləndirmə müəllim üçündür. Müəllim başa düşsün ki, kurikulumda və yaxud da ki, tədris proqramında və yaxud tədris prosesində hansı metod, hansı yanaşma özünü doğruldu və yaxud doğrultmur. Bəlkə bu qiymətləndirmə tələbə üçündür. Tələbə başa düşsün ki, harada axsıyır, harada geri qalır, nəyi təkmilləşdirməlidir, nəyi gücləndirməlidir. Bu kimi testlər, bu kimi qiymətləndirmələr summativ, bilirsiniz də, qiymətləndirmələrdir ki, onun içində bir çox məsələlər öz cavabını tapır. Bununla yanaşı həmçində fərdi testlər vardır ki, bu da tələbəyə onun boşluqlarını müəyyən etməyə kömək edir və bu fərdi ilə summativ testləri, qiymətləndirmələri qarışdırmamaq lazımdır. Çünki tələbə elə ola bilər ki, onu maraqlandıran summativ testlər deyil, imtahanlar deyil, daha çox onu fərdi proqram üzərində harada geri qaldığını bilmək, öyrənməkdir. Yəni, bax, burada müəllimlər üçün tövsiyəm odur ki, müxtəlif qiymətləndirmədən istifadə etmək və bu zamanda onları qarışdırmamaq. Cənab professor, qızıl fikirləriniz, zəngin təcrübənizi paylaşmağınız nəinki bugünkü xanımlarımıza bir hədiyyədir, həm də təhsil ictimaiyyəti üçün bir hədiyyədir. Bunun üçün mən sizə fürsətdən istifadə edib bir daha təşəkkür etmək istədim. Dear Professor, I would like to use this opportunity to extend my gratitude and send our kudos to you because your golden ideas, your marvelous statements, these are the gifts and presents to our ladies on this very special occasion for the ladies, and it's also a gift for the educators, for everyone in the education system. Sizi dinlədikcə insanın öyrənmə həvəsi daha da ateşlənir. I tell you what, Professor, as we listen to you, we get this burning desire growing for education, for improvement. Thank you so much. So, Mick, if I may, this is very kind. I really appreciate it. Why did you ask me such hard questions? You're so nice, but you asked me such hard questions. I really appreciate it. Cəfər bəy, dedikləriniz çox gözəldir. Çox lətafətli fikirlər səsləndirirsiniz. Təşəkkür edirəm. Amma bütün bunların fonunda nə üçün mənə bu qədər çətin suallar verirsiniz? Belə bir məxsusi gündə. Düşünmək həmişə faydalıdır və siz də qeyd etdiyiniz kimi sualla qalmaq önəmli bir məsələdir məncə. Professor, I think the harder the question is, then the better is the way that you're paving towards progress, and thinking is always good, you know. Good things that comes after the hard tryings.
Yeah. Yekun bir neçə sualı vermək istəyirəm zamanı nəzərə alaraq və cənab professor, öyrənənləri yarışa yox, yaşamağa hazırlaşdırmaq üçün hansı redaktörlərə ehtiyac var? Öyrənmək prosesindən zövq almaq, öyrənmək iştahını artırmaq üçün hansı məqamlara diqqət etmək olduqca vacibdir? Necə xülasə edərdiniz? So, dear professor, thank you for your valuable time. And since we are short in time, we would like to get the best use of your time. And so, very final questions. And one of them is, what points are important to pay attention in order to enjoy the learning process and increase the appetite for learning? How do we make the learning not the fight, not the bout, but the process that we can enjoy? How do we make it entertaining, fun, and also beneficial? Yeah, boy, there's a lot of different approaches. You know, one is to give points. You know, you might have a board and you put points, and when kids get things right, they get to see they're moving closer to a goal, and so that's pretty satisfying. I think the goal, but it may be very hard to achieve, is not for students necessarily to be happy or to have fun. I mean, those are good things. It's for them to be satisfied, intellectually satisfied, so that they feel the click when your knowledge, your comprehension just gets together and you go, I've got it. I figured it out. We want students to have that experience, and then they'll want to do it more and more and more. So how can you make sure that students have a satisfying learning experience, that they feel themselves getting more knowledgeable, that things are making sense, they're putting it together, they're able to use their ideas in everyday situations, so they kind of get to show off what they know and they're satisfied with it. I think that's the goal. How do you get the students to be satisfied with their learning? This is different than doing all sorts of things motivating from the outside. You know, I give you points if you get it right. I'll buy you candy if you get it right. You can go out and play now if you've done your homework. All these rewards, they're fine. But what you really want is for the student to be satisfied with their learning. And so that's the challenge, is how can you get that? Cəfər bəy, bunun müxtəlif üsulları var. Yəni, əgər biz praktiki tədris haqqında danışırıqsa, siz düzgün cavabları xallarla qiymətləndirə bilərsiniz, ballarla qeyd edə bilərsiniz. Lövhənin üzərində də yazmaq olar ki, şagirdlər də görsünlər ki, onların davamiyyəti və nailiyyətləri necə artır, ballarla necə artır. Amma daha ümumi qeyd etsəm, bilirsiniz, burada hətta mən belə deyərdim, başlıca məqsəd tədris zamanı uşaqları əyləndirmək deyil. Demirəm ki, yəni əyləndirici element olmamalıdır. Bəli, öyrənmə həmçində əyləndirici olmalıdır, amma mütləq deyil. Burada başlıca məqsəd, başlıca amal heç də əyləncə deyil. Burada başlıca məqsəd odur ki, əqli zehni düşüncə baxımından uşaqlarda bir yetkinlik hissi yaranmalıdır. Yəni, şagirdlər, tələbələr, uşaqlar, onlar hiss etməlidirlər ki, zehni olaraq bilikləri artır və bu bilikdən istifadə edərək onlar məsələni başa düşürlər. Yəni, onlarda bir məmnuniyyət hissi formalaşmalıdır, bir özünə inam hissi formalaşmalıdır və başa düşməlidirlər ki, onlar zehni olaraq, intellektual olaraq məsələləri başa düşürlər, məsələlərin məğzinə varırlar və onlarda belə bir yetkinlik hissi, yəni tutarlılıq hissi formalaşmalıdır ki, onların cavabları tutarlıdır, özləri yetkindirlər və söylədikləri fikirlər, ideyalarda tutarlıdır. Bax, bu zehni məmnuniyyət, mən belə deyərdim, zehni yetkinlik olduqca önəmlidir. Bu olğunluq formalaşdıqca tələbələrdə onlar bir daha öz məqsədlərinə yaxınlaşmış olurlar. So to give a specific goal, if you can get students to say, I wonder what would happen if, that expression, I wonder what would happen if they start generating that on their own, you've got them. They'll be engaged and intellectually engaged. And when they find the answer, they'll be satisfied. So I wonder what would happen if. Cəfər bəy, misal üçün mən sizə bir misal deyim, bir nümunə. Əgər siz auditoriya deyəndə ki, əgər filan şey baş versə idi, nə olardı sualı verirsinizsə və auditoriya bu sualın davamını gətirirsə, bu sualın davamını cavablarla gətirirsə,
Bu artıq o deməkdir ki, siz auditoriyanı cəlb etmişsiniz, auditoriya düşünməyə başlayıbdır, siz onları düşünməyə vadir etmişsiniz, təhrik etmişsiniz, dəvət etmişsiniz. Yəni, bax, bu sual. Falan şey baş versəydi nə olardı fikrinin davamını gətirirlərsə özləri, müxtəlif ssenarilər söyləyirlərsə, bu artıq bir irəliləyişdir. Cənab professor, bayaqki çıxışınızda mən bir açar söz çıxarmışdım. Bu açar söz sizcə bu suala cavabından nə qədər əlaqəlidir? Məsələn, sualı belə deyək, öyrənənləri yarışa yox, yaşamağa hazırlaşdırmaq üçün biz nə etməliyik? Yəni, siz bayaq əslində qeyd edək, bayaq maraqlı bir misal vurğuladınız ki, xeyirxahlıq məsələsinin üzərindən gedirsiniz. Yəqin ki, burada yarışdan yaşamağa keçid paylaşmaq mədəniyyətinin formalaşdırılmasıdır, elə deyilmi? Dear Professor, well, with reference to the previous statement and the previous question, I believe that sounds as the answer to this question, like talking about, how actually we get the students to enjoy the learning process. So how we get them to leave the process instead of to fight and to combat, instead of, getting this feeling of struggle. I believe this is key. And particularly, in a view of what you mentioned about charity, how to get students be generous, how to instill this feeling of empathy, and how to appreciate the charity. I believe this is key if we want to get them to enjoy and to live the process instead of fighting and, and struggling. I think that's right. And, something that will get kids to fight is if they feel like they're not doing well. If not doing well is public, they'll really fight. Nobody wants to be in a situation where they're sort of struggling and failures. And so you don't succeed at everything, and kids shouldn't expect to succeed at everything. But when they tune out, they lose interest. It's often not because the content isn't interesting. It's because they don't want to fail. Cəfər bəy, mən razılaşardım bu fikirlə. Yəni ki, həqiqətən də uşaqların, öyrənənlərin, tələbələrin bu prosesdən, yəni öyrənmə prosesindən zövq olması çox vacibdir. Mən hətta sizə deyim ki, tək məktəb civarlarında, tək təhsil müəssisəsi hüdudlarında deyil, bu məsələ həmçinin də ictimai məsələdir. Yəni, heç kim istəməz ki, cəmiyyətdə belə bir mövqedə olsun. Yəni, geridə qalmış, başa düşməyən, qavramayan mövqeyində olsun. Heç kim istəməz ki, cəmiyyətdən təcrid olunmuş mövqedə olsun. Çünki bu təcrid olunma istər-istəməz müəyyən bir ikrah hissi yaradır, müəyyən bir düşmənçilik yaradır cəmiyyətdə, narazılıq yaradır. Uğursuzluq, yəni heç kimin xoşuna gələn bir tərəf deyil. Və bəzən də biz təhsildə də bunu görürük ki, müəyyən bir tələbənin göstəriciləri yaxşı alınmır və o təhsildən yayınmaq istəyir. Yəni, o həvəs göstərmir. Ona görə yox ki, başa düşmür. Ona görə ki, qorxur ki, uğursuz olacaq və yaxud da ki, elə düşünür ki, o bacarmayacaq və uğursuz olacaq və çalışır ki, o fəndən qaçsın, kənar olsun. Ona görə yox ki, yəni o fəndən nifrət edir və yaxud da ki, onu başa düşmür. Amma uğursuzluq qorxusuna görə. So I've always liked athletes who do track. They do distance running, pole vault, high jump. And when you talk to them, they're not so interested in whether they won or not in the track meet. Although, I mean, they like winning for sure. But they're always saying, did I do better than my best score before? Right? Their comparison is, have I done better than me? And I think that's really interesting, as opposed to saying, did I beat this other person in a race? They're saying, did I get my best time? And so they're comparing them to themselves, which means that it's not really failure anymore. It's a chance to grow. And they can see, I've done better, I've done worse. And so I find that a very interesting attitude that the track athletes have, and probably very productive for pushing them forward to do even better and better. Cəfər bəy, mən bir analogiya gətirmək istərdim, bənzətmə. Xüsusilə idmançılarda mən bunu görürəm, atletlərdə və uzun məsafə qaçışlarında iştirak edən atletlər, şövüllə
hündürlüyə tullanan atletlər, uzunluğa tullanan, hündürlüyə tullanan atletlər və digərləri. Onlar bilirsinizmi, çox zaman onların rəqibi kimdir? Ən çox kiminlə mübarizə aparmağı xoşlayırlar? Özləri ilə. Onlar həmişə deyirlər ki, görəsən mən özümün ən yaxşı nəticəmi, ən yaxşı rekordumu, nəticəmi təzələyə biləcəmmi? Bu rekordu qıra biləcəmmi? Sualını özlərinə verirlər. Yəni, digər atletlərlə, digər idmançılarla qaçış çığırında və yaxud da ki, hündürlüyə, uzunluğa tullanma çığırında yarışdan daha çox öz rekordlarını çalışırlar ki, yeniləsinlər. Yəni, onların mübarizəsi özləri ilədir. Onların yarışı özləri ilədir. Cənab professor, çox önəmli bir məqamı vurğuladınız. Həqiqətən də əvvəlki sən olma, yeni sən yarat prosesini dəstəkləmək olduqca vacib bir məqamdır və bu yerdə cənab professor bir məsələyə də aydınlıq gətirməyinizi xahiş edəcəyik. Siz girişdə vurğuladınız ki, necə öyrəndiyini bilmək olduqca vacibdir və reallıqda isə siniflərdə 20-dən çox şagird təhsil alır. Bəzən 30, 35, hətta 40 nəfərlik sinifə də rast gəlmək olur. Belə olan halda fərdiləşdirilmiş təhsil nə qədər realdır? Müəllimlər hər bir şagirdinin öyrənmə xüsusiyyətini necə birləşdirə bilərlər? Dear Professor, it is a very important point that you made. New me and old me, and this competition between new and old me is very key, and particularly in the learning environment. So, and what we see particularly, having that said, in the current standings, in the current environment, there are many classes with more than 20, 30, and sometimes 40 students in a single classroom. So in this very diverse and this very intensive environment, how do we differentiate the teaching? How we actually individualize our approach to the students, making sure that all the students benefit? Yeah, this is very hard. I think I think the idea of differentiation is good, particularly if there's places where there's simple things that are getting in the way of the student making progress and they're not being addressed. So oftentimes a student gets stuck on a very small thing, and if you just knew it, you could get them unstuck, and so they could move forward. And this is kind of the best example of personalization. It's where you're really making sure that the normal progress doesn't get interfered with. There's other versions of personalization, like each kid should get to study the topic that's most interesting to them. So, a boy chooses to study volcanoes. Another boy chooses to study rainbows because he loves rainbows. That's another version of personalization. So I think both are important. You want people to have a chance to pursue ideas that interest them and that are relevant to their lives. That's that side of personalization. The other side of sort of making sure you've got kids get unstuck, or don't miss some piece of knowledge so you can get after it. So these are both important. And then after you translate, I'll come back and I'll sort of give my opinion on them. Sure. Bilirsinizmi Cəfər bəy, mən indi fikrimin birinci hissəsini açıqlayım, tərcümə olunsun, sonra davam edəcəm. Burada yanaşma elə olmalıdır ki, həm ümumiyyətlə fərqləndirmə və fərdi yanaşma olduqca önəmlidir. Lakin fərdi yanaşma zamanı ümumi prosesə xələl gəlməməlidir. Yəni, auditoriya sizin tələbələrə və yaxud da ki, hansı tələbələrə fərdi yanaşmanızdan xələl görməməlidir, ziyan görməməlidir. Və bəzən elə olur ki, tələbələr sadə problem üzərində ilişib qalırlar. Yəni, bu sadə məqamları dərhal görmək və vaxtında müdaxilə etmək vacibdir, bu bir. İkinci məsələ, önəmli məsələ odur ki, siz fərdi individual yanaşmanı belə edə bilərsiniz. Tapşırığın mahiyyəti eyni qalır bütün auditoriya üçün. Sadəcə tapşırığın fərdiləşdirilməsini edirsiniz. Məğz dəyişmir, məzmun dəyişmir, amma forma, üslub dəyişə bilir. Deyək ki, siz meteoroloji hansısa proseslərlə bağlı tapşırıq verirsiniz və tələbə oğlanlardan biri daha çox vulkanları xoşlayır.
vulkan püskürtmələrini xoşlayır. Digəri isə göy qurşağını xoşlayır. Siz onlara bu tapşırıqları verirsiniz. Biri vulkanları, digəri isə göy qurşağını təhlil edib öz fikirlərini çatdırır. Hər bir halda, yenə də qeyd edirəm, çox vacibdir ki, ümumi prosesdə heç bir tələbə kənarda qalmasın və təhsilin məzmunu, proqramı, yəni dağıdılmadan, ona hər hansı bir nöqsan gəlmədən hər bir tələbəyə özünü ifadə etmək, fikrini bildirmək, öyrənmək imkanı qazandırasınız. İndi keçirəm cavabın ikinci hissəsinə. So when I taught adolescents, 12, 13-year-old, 14-year-old, and I had 150 students a day. I had 5 classes, and each had 30 students. So the chances that I could personalize were 0. I just do not have enough time. My goal was to make eye contact with each student each day and to make sure they felt a personal connection to me, right? So that if needed, we could rely on that trust with each other. But the idea of personalizing that many kids, I couldn't do it. I'd pick off, sometimes I'd see something, but very systematically it was too hard. I think technology will take care of that. I think technology is going to get very good at diagnosing a student, what they know, what they don't know, and then delivering just the right content for where they are. And that'll be good, because a lot of the things that we want students to learn are very hard for teachers to observe in a classroom. So I think that's going to go away, hopefully, this challenge of doing that. A more complex question is differentiated instruction, where you put students in different ability groups. So you've got your high reading group, your medium reading group, and your low reading group. This is a really vexed space. So on the one hand, it allows you to meet the students where their knowledge is at, so that they don't get overwhelmed or they don't get bored. On the other hand, it means the low students don't get the benefit of being around the high students who know how to do these things. So they don't get to learn that way. And students can get trapped, right? They get in one strand of differentiation, and it's very hard for them to escape that. So this is an ongoing problem. I don't know that we have great solutions to this. I think if you want to get groups of mixed abilities working together, you want the kids who know a lot, they learn even more by tutoring the kids who don't, right? And so you kind of want that mixing, but at the same time, there's kids where they just don't know their fractions, and you need to put them in a group so you can teach them fractions while all the other kids are off learning algebra. And so how to balance that is very difficult. Cəfər bəy, sualın cavabının ikinci hissəsində nə deyə bilərəm? Şəxsən öz təcrübəmi deyim sizə. Mən daha çox yeniyetmələrə, yəni 12, 13, 14 yaşında olan oğlan və qızlara tədris edirəm və mən sizə deyim ki, gün ərzində 150 tələbəyə tədris etmiş oluram. Bu 30 nəfərdən ibarət 5 dərsdir. Hər bir dərsdə 30 nəfərdən, yəni 150 tələbəyə dərs demiş oluram, 12, 13, 14 yaşında. Yəni, bu qədər sayda tələbənin hamısını müşahidə etmək, hamısına fərdi qaydada yanaşmaq mümkün deyil. Yəni, bunun şansı sıfırdır. Mən sadəcə olaraq göz təması vasitəsilə müşahidələrimi aparıram. Çox ümid edirəm və düşünürəm ki, müasir texnologiyalar, rəqəmsal texnologiyalar bizə dərsi diaqnostika etmək, auditoriyanı diaqnostika etmək imkanı verəcəkdir. Və bunun misalları da var. Yəni, bununla bir çox məsələlər çözülmüş olacaqdır. Fərdi yanaşma baxımından, individual tələbələrə yanaşma baxımından və mən düşünürəm ki, tədricən fərdi yanaşmada olan çətinliklər aradan qalxacaqdır texnoloji vasitələrin köməyi ilə. Sualı daha kompleksli şəkildə səsləndirsək, məncə burada başlıca sual odur ki, biz tələbələri bacarıqlarına görə necə diferensiasiya edək, onları necə fərqləndirək? Yəni, yüksək nəticələri, orta nəticələri və zəif nəticələri olan tələbələri, bunları bir-birindən ayırt etmək, yəni başqa-başqa qruplara bölmək lazımdırmı? Sualına mən qəti yox deyərdim. Halbuki buna dair, yəni bir mənalı cavab deyil, buna dair müxtəlif fikirlər, müxtəlif mülahizələr vardır. Amma mən düşünürəm ki, qarışıq qruplar yaratmaqla siz
yaxşı göstəriciləri olan tələbələrə imkan verirsiniz ki, onlar digərləri ilə komanda şəklində işləməyi öyrənsinlər. Öz həmyaşıdlarına, öz yəni siniflərində oxuyan digər dostlarına da kömək etmiş olsunlar. Bu da bir bacarıq formalaşmasıdır. Bəzən hətta bu prosesdə özləri də daha çox öyrənmiş olurlar. Digər tərəfdən geridə qalanlar və nəticələri zəif olanlar da biliklərini artırırlar. Amma indi bir şey də var ki, cəbirdə məxsusi bacarıqları olan uşaqla sən kəsiri bilməyən uşağı bir qrupa qoyursansa, yəni iddia etmək olar ki, birinci axsamış olur. Yəni tamam, siz ikincini artırmış olursunuz da, amma birincinin bacarıqları lazımınca irəliləmir. Yəni düşünürəm, burada tarazlı yanaşma lazımdır. Bəli, qarışıq qruplar çox yaxşıdır və bu praktikada da sınanmalıdır, istifadə olmalıdır təcrübədə, amma burada da müəyyən bir taraz, müəyyən bir nizam olmalıdır. Cənab professor, sizinlə görüş bizim üçün tarixi bir hadisədir və onun üçün xahiş edəcəm ki, son 2 sualımız qalıb, mən də cavab verməkdə dəstək olasınız, zəhmət olmasın. Dear professor, this is a historic momentum that we have this wonderful opportunity to host you. So that's why please bear with us. Please relate us with the last 2 questions. Cənab professor, siz Öyrənməyin əlifbası kitabınızda bir sıra çağırışlar səsləndirirsiniz və bu çağırışlardan biri də odur ki, yuxu öyrənmək üçün diqqəti dəstəkləyir və yaddaşı gücləndirir. Eləcə də yürüyüş etmək yaradıcılığa təkan verir. Ümumiyyətlə, yekunda yenilikçi öyrənmə təcrübələri barəsində başqa nə demək istərdiniz? My question, dear Professor Schwartz, is about these innovative practices that support learning. Because in your book, in your famous book, Alphabet of Learning, you mentioned about how important to sleep well, because it helps to boost your memory, it helps you to perform well in learning, and hiking and walking too. This is also very supportive. So what are those innovative advanced practices that you will share with us for the benefit of the learners? So this is asking about things that don't look like you're busy learning, yet they still seem to have a big effect. So walking enhances creativity. Sleep is very important for consolidating your memories from the day. So the question is really about things that don't look like you're studying, but that could be very good for you. Bu sualı mən belə deyərdim, Cəfər bəy. Bu o üsullardır ki, kənardan heç də nəyisə öyrəndiyinizə bənzəmir. Çünki kənardan baxsan ki, yatırsınız. Kənardan baxanlar deyər ki, dərslə məşğul olmur, avaralanır, gəzir. Amma əslində elə deyil. Çünki bunlar sizin təhsilinizi neyinir, gücləndirir. Yəni sizin də doğru qeyd etdiyiniz kimi, kitabda qeyd olunduğu kimi, yaxşı yuxu həmin hafizəni gücləndirir, yaddaşı gücləndirir və yaxud da ki, gəzintilər, açıq havada, təmiz havada gəzintilər, bunlar sizin kreativliyinizi, yəni yaradıcılıq qabiliyyətinizi gücləndirir. Və yekun olaraq proqramımızın ənənəvi sualını ünvanlamaq istəyirik və bir daha dərin təşəkkür edirik. Həqiqətən sizinlə söhbət biz çox böyük zövq verdi, vizyonumuzu inkişaf etdirdi. Bu prosesə dəstək olduğunuz üçün çox sağ olun. Və ənənəvi sualımıza gəlincə, cənab professor, sizcə təhsildə yeni çağırışları 8 güşəli ulduza bənzətsək, daha təhsilli gələcək üçün bu çağırışlar nələrdən ibarət olmalıdır və yaxud nələrdən ibarət ola bilər? Very true, dear Professor. These are the learning supporting mechanisms or the tools that may not seem as a study. By the way, we are approaching the very end. That's why I will convey my best regards and I will articulate the very final question. This is a traditional question that we treat our guests. And this is about this 8-pointed star, which also appears on the flag of Azerbaijan. So if to compare the challenges in education with 8-pointed star, what will be those challenges in education? If you can list them, please. I'm not sure that the challenges become exactly 8. I wrote a book where there's 26 because we have an alphabet that has 26 letters. But
I did prepare for this. So I am, in addition to being a professor, I am the dean of the Graduate School of Education at Stanford. And part of my task is to lay out what are the big challenges that the professors and the field of education should pursue. And it turns out that I have 8 of them. So I'm going to read them to you. Cəfər bəy, bilirsinizmi, hətta 8 yox, 26 deyərdim mən. Söhbət nədən gedir? O əlifbadakı hərflərin sayına görə. Mən belə bir kitabımda da bunu qeyd etmişəm. Təhsilin 26 çağırışı, yəni əlifbada sıralamağa görə, hərflərin sayına görə. Amma siz bilirsiniz də, mən sizin də qeyd etdiyiniz kimi Stenford Universitetində dekan olaraq çalışıram, professor olmağımla yanaşı və işimin bir hissəsi təhsil sahəsində çalışan professorların üzləşdiyi çətinliklərdir. Ən böyük, ən başlıca çətinliklər və onlar yeri gəlmişkən 8-dir. Elə mən də hazırlanarkən verilişə özüm üçün o qeydləri də aparmışdım. İndi onları sizin üçün sadalayacağım, paylaşacağım. Please do, professor. Okay, so remember, these are sort of goals for a university. What kind of problems and challenges we should take on. Yəni bunlar bir şey xatırladım ki, universitet səviyyəsində olan məqsədlərdir. Yəni məqsədlərdən, o 8 məqsəddən irəli çıxarkən, yola çıxaraq hansı çətinliklərlə üzləşə bilərik? Əsas o 8 təməl məqsəd universitet səviyyəsində. Okay, number 1. How will technology support learning in fundamentally new ways across the lifespan? Birinci məsələ, bütün həyat boyunca, insan ömrü boyunca texnologiyanın öyrənmə prosesini necə dəstəkləmək məsələsidir. Yəni bu da bir çağırışdır. Necə edək ki, texnologiya öyrənmə prosesini bütün həyat boyunca dəstəkləsin. Tək deyək ki, universitet dövründə deyil. Number 2, how far can scientific advances take us towards highly adaptive learning? Əgər biz adaptiv öyrənmə haqqında deyiriksə, yəni uyğunlaşdırılmış öyrənmə haqqında deyiriksə, bu zaman elmi yanaşmalar bizi nə dərəcədə irəliyə apara bilər? Number 3, how will new data and methods of analysis reveal pathways to success? Əgər biz uğura aparan yol haqqında danışırıqsa, bu zaman yeni data, yəni yeni verilənlər, məlumatlar və həmçinin analitika bizə nə dərəcədə köməkçi ola bilər? Number 4, what policies and organizations will decrease educational disparity and increase school and student excellence? Digər tərəfdən 4-cü bir güşə, ulduzun güşəsi odur ki, hansı siyasət və hansı təşkilati yanaşmalar öyrənənlər arasında bərabərsizliyi aradan qaldırmağa və digər tərəfdən bunun müqabilində öyrənənlər arasında nailiyyətlərin daha da irəli getməsinə xidmət edə bilər. Number 5, how do we help those most in need of a good education and least likely to receive one? Və necə edək ki, ən çox təhsilə ehtiyacı olub, bunun müqabilində ən az təhsilə çıxışı olanlara necə kömək edək? Yəni, təhsilə ehtiyacı çox böyükdür, amma təhsilə çıxışı ən azdır. Bax, bu qrup insanlara, bu əhali qruplara necə kömək edək? Number 6, how do we equip educators to create schools that best serve all students, families, and their communities? Və həmçinin necə edək ki, təhsil sahəsində işləyənlər elə məktəblər qursunlar ki, elə bir təhsil şəraiti yaratsınlar ki, bu həm tələbələr üçün, həm valideynlər üçün, həmçinin də icmalar üçün faydalı olsun. Number 7, how do we prepare learners for a dynamic and unknown future? Necə edək ki, öyrənənlər qeyri-müəyyən və dinamik gələcəyə indidən hazır olsunlar? Necə edək ki, tələbələr indidən qeyri-müəyyən və dinamik, çox dəyişən, sürətlə dəyişən gələcəyə indidən hazır olsunlar? Yəni, ayət 8-ci.
So coming to number 8, it's important for everyone to remember that as much as professors like to have answers, we generally have more questions than answers. So that's what I'm giving you. This is the 8th question. What innovation? Yes, please. Yes, please. Yes, please. Continue. What innovations join research and practice to enable continuous improvement? Və 8-cini mən sizə bir şey deyim. Bir sirrin üstünü açım. Professorlar cavab verməkdən daha çox sual verməyi xoşlayırlar. Bəzən verilən suala sualla cavab verirlər. Necə edək ki, bu sualla cavab verən professorlar həqiqətən də öz suallarına fayda versinlər. Çünki mən sizə deyim ki, çünki innovasiyalar deyiriksə, yenilikçilik deyiriksə, burada tədqiqat nəzərdə tutulur. Yəni tədqiqatı təhrik etmək, ona təşviq etmək olduqca şərtdir. Thank you so much. Çox dəyərli vaxtınız üçün, zəngin təcrübənizi paylaşdığınız üçün çox minnətdarıq. Və icazənizlə proqramın yekununda biz ənənəmizə sadiq qalaraq mən qısa bir hekayəni səsləndirmək istəyirəm və bununla proqramımızı yekunlaşdırırıq. Çox sağ olun, bir daha dərin təşəkkür edirik. Dear Professor, thank you enormously for your very informative and insightful inputs, for your brilliant ideas, for your valuable time. And we will follow the tradition at the end of the program. We share the story, which I would like to share with you and with our audience now. Bir gün valideyn övladına müxtəlif suallar verir və tapşırır ki, hər cavab verdikdə kağıza 0 rəqəmini yazsın. Məsələn, valideyni övladından soruşur ki, hədəfin nədir? Hansı peşəni seçəcəksən? Kim olacaqsan? Və s. Övladı hər suala cavab verdikcə kağıza 0 yazır. Daha sonra valideyni övladına növbəti sualı verir. Övladım, bəs xarakterinin inkişafı barəsində nə düşünürsən? Xarakterin inkişafı sənin üçün bir hədəfdirmi? Övladı əlbəttə deyir. Bu zaman valideyn övladından kağıza 1 rəqəmini yazmasını istəyir. Daha sonra 1 rəqəminin üzərini əli ilə tutub soruşur. Övladım, düşün ki, xarakterin yoxdur. Səncə yerdə qalan bu sıfırların bir mənası varmı? Deməli, əsas məsələ xarakterin inkişafına çalışmaqdır. Əziz yeni çağırışlar, bəlkə əsas çağırışlardan biri də xarakterimizin inkişafına çalışmaqdır. Xarakter həm də dərin öyrənmə həvəsinin əsas hissəsinə çevrilməlidir. Professorun dediyi kimi, bugünümüzün dünəndən daha yaxşı olması üçün öyrənmə həvəsini daim aktiv saxlamaq lazımdır. Elə deyilmi? Odur ki, bugünümüzün dünənimizdən, sabahımızın da bugünümüzdən daha yaxşı olması diləyilə növbəti yeni çağırışlarda görüşənədək. Buyurun Mətin müəllim. Well, one day a parent asks his child various questions and instructs him to write the number 0, to put 0 on the paper every time he answers the question. For example, a parent asks his child, what is your goal? What profession will you choose? What you will become? And etc. As the child answers each question, he writes 0 on the paper. Then the parent asks the child the next question, and the next question is, what do you think about the character? What do you think should be the qualities that you need to develop in yourself? Is quality or are qualities important for you? Is it goal for you? And the son says, of course, it is important. And this time the parents ask the child to write the number 1 on the paper. Then he asks, holding the number 1 with his hand. And then he says, listen, child, think that you have no character, you have no qualities. Do you think that those zeros on the paper will have any meaning for you? So the main thing is to try to develop the qualities, the character. So during your challenges, perhaps one of the main challenges is to try to develop your character, to develop your qualities. A passion for deep learning should become a core part of our character. Isn't it so? Thank you so much. It's a lovely story. It's a lovely story. I like it very much. Thank you. Çox bəyəndim, çox bəyəndim. Çox təşəkkür edirəm. Möhtəşəm bir əhvalatdır. Təşəkkür edirəm. Bakıda görüşmək diləyilə, cənab professor. Looking forward to receiving you in Baku, dear Professor Şvaz. All right. It was my honor. Thank you very much for inviting me. And someday I hope to meet all of you.
And until then, thank you. Şərəf verdiniz. Mən də böyük məmnuniyyətlə sizin hamınızla görüşmək ümidi ilə sağ olun deyirəm görüşənədək. Thank you.